Herkese salamlar. Bu videomuzda Azərbaycanın yeni istehsal edəcəyi avtomobil haqqında danışacağıq. Bu tərz videoların gəlməsi üçün videonu bəyənməyi unutmayın. Neftçala Sənaye Məhəlləsində yeni Peugeot 207 modelinin istehsalına hazırlıq işləri gedir. Azərmaş şirkəti bildirir ki, yeni modelin istehsalı yaxın aylarda başlayacaq. Avtomat ötürücü qutusu ilə təchiz olunan Peugeot 207 avtomobillərin qiyməti 17.500 manat təşkil edəcək. Paralel olaraq Neftçala Sənaye Məhəlləsində istehsal olunan Kızar SD minik avtomobillərinin ixracına hazırlıqlar gedir. Şirkətdən bildiriblər ki, ixrac Rusiya bazarına planlaşdırılır. Hazırda tərəflər detallarla əlaqədar danışıqlar aparır. O da qeyd olunub ki, bu ilin əvvəlində Neftçala Sənaye Məhəlləsində yığılmış Peugeot 407 modelləri daxili bazarda satışa çıxarılıb. Xatırladaq ki, Azərmaş zavodu 2018-ci ildə martın 29-unda açılıb. Zavodun təsisçiləri İranın İran Kaadoru və Azərbaycanın Az Eurocar şirkətləridir. 2018-ci ildə zavodda 1000-dən çox Kızar markalı avtomobil istehsal olunub və onların 95%-i satılıb. Bu il 3000 avtomobilin istehsalı planlaşdırılır. Kızar LD modellərinin qiyməti 18.000 manat, Kızar SD modellərinin qiyməti isə 16.000 manat təşkil edir. Sizdə bu tərz videoların gəlməsini istəyirsinizsə, kanala abunə olub zıngrov işarəsini aktiv etməyi, videonu bəyənməyi və rəy yazmağı unutmayın.